Salam, hər vaxtınız xeyir olsun əziz tamaşaçılar. Axtarmaqdan, incələməkdən zövq alan 3 iştirakçılarımızla gəlmişik məşhurun evinə. Gəlin görək, bizim qoyduğumuz ipucularla iştirakçılarımız tapa biləcəklərmi evin sahibini? Hı? Müseyb, muğamı sevirsən? Ayıb olar ki, mən uşaq vaxtı 7 illik musiqi məktəbinə getmişəm. Demək olar ki, musiqiçiyəm. Mən başa düşmürəm, səni. Keçən dəfə deyirsən, mən 7 il cüdoya getmişəm. Sonra deyirsən, 6 il şahmata getmişəm. Sonra dedin, 8 il rəqsə getmişəm. Yəni, bunların hamısını toplayanda onda sənin 120 yaşın var. Ha? Bəs, yekə oğlancam, cəmaatı allatma. Gəl, gəl gedək məşhurumuz bizi gözləyir, az danış. Gəl. Bugünkü məşhur qonağımız xanəndə Aytən Məhərrəmova. Bəy, xoş gəlmisiniz. Necəsiniz? Çox necəsiz, sağ olun, siz necəsiniz? Sağ olun, çox sağ olun. Siz gələsiniz. Çox təşəkkür edirəm. Maşallah, çox qəşəng eviniz var. Maşallah, gününüz olsun. Aha, icazə verirsiniz, çəri keçin. Buyurun. Təşəkkür edirəm. Necə saydın xan? Çox sağ olun. Siz necə yaşayın? Sağ olun, çox sağ olun. Maşallah, çox qəşəng eviniz var. Çox sağ olun, qəşəng gününüz var. Dizaynını özünüz vermişsiniz? Bəli. Hə? Sevdim, duyğum. Doğrudan. Bəli. Bu klassik sayılır yoxsa? Yox, avantgard. Avantgard? Hə, mən bəzi şeylər bilmədiyim. Avantgard. Necə gedir biz? Yaxşı, şükür Allaha. Fəaliyyət yerindədir, yaradıcılıq yerindədir. Nə yeniliklər var? Yeniliklərimiz tələbələrimizlə yeni bir kompozisiya lenti aldırmışıq İlhamı Adilqızıdan, bəstəkarımız. Daha sonra operada tamaşalarımız var, opera balet teatrında. Sonra belə çəkilişlər, nə bilim, tələbələr, dərslər, müsabiqələr, iş çoxdur. Necə gəldiniz bu sənətə ümumiyyətlə? Bu sənətə, valla, mən gözümü açandan musiqi istəmişim. 5 yaşında mənim üçün piyano aləti aldılar və bir neçə illər özüm tək, özüm-özümü müşahidə elədim. Amma 6-cı sinifdə nəhayət ki, məni musiqi məktəbinə qoydular. Biraz uzatdılar, amma istəyimə mani ola bilmədilər də, belə deyim. Və sağ olsunlar valideynlərim, atam, anam məni dəstəklədilər və gözəl pedaqoqlar yanına gətirdilər. İlk öncə Bülbül adına orta ixtisas musiqi məktəbində təhsil aldım. Daha sonra gözəl sənətkarımız, buradan salam verirəm, Mənsun İbrahimov, xalq artisti, professor. Onun tələbəsi olmuşam, neçə illərdir. Onun tələbəsi oldum, hal-hazırda doktorantam. Yəni, bəli. Maşallah. Nə vaxt başa düşdünüz ki, hə, artıq mən peşəkar muğam ifaçısıyam? Peşəkarlıq zamanla gəlir. Əslində, insan çox öyrəndikcə anlayır ki, mənim hələ öyrənləsi çox şeylərim var. Baxın, bugün çox musiqidən az anlayışı olan insanlar hətta özünə sənətkaram belə deyə bilirlər. Sənətdən, musiqidən çox belə geniş şəkildə danışa bilirlər. Çünki onlar səsin, adicə səs quruluşunun, səsdə nə qədər amillər olduğunun fərqində deyirlər ki, yəni o səsi necə istifadə eləmək lazımdır, heç bunu bilmirlər, amma sənətdən danışırlar, bilmədiklərinə görə. Amma insan biləndə susur. Deyir ki, yox, birdən nəyisə səhv deyərəm, birdən nəyisə... Yəni, o peşəkarlıq zamanla gəlir. Neçə ildir bu pedaqoji fəaliyyətlə? Bəli, artıq 18 ildir. 18 ildir, maşın, nə var? 2006-2007-ci illərdən başlamışam pedaqoji fəaliyyətə, amma əlbəttə ki, ilk başlıqda sən müəllim olaraq öz sözlü deyə bilmirsən. Bunun üçün də zaman lazımdır, illər lazımdır, təcrübə lazımdır. Bunun üçün mən həm yeniyetmələrlə çalışmışam, özümdən yaşda böyük tələbələrlə çalışmışam, körpələrlə çalışmışam və zamanla özünü hiss edirsən ki, bəli, mən pedaqoq kimi formalaşmışam və əlbəttə ki, bunun üçün də, bu da öz başına olunur ki, o, öz müəllimindən, ustadından bəhrələndiyim var. Bugün hər kəs bilir ki, Mənsun müəllim həm pedaqoq kimi pedaqoqdur, həm opera ifaçısı kimi opera ifaçısıdır, səhnədə necə deyim, gözəl ifaçıdır. Yəni, bilirsiniz, bunlar ayrı-ayrı sahələrdir, amma bunları peşəkarcasına birləşdirmək, o da özü bir peşəkarlıqdır və mən deyir, aşıq gördüyünü çalar, mən də ustadımı belə görmüşəm. Mən də sırf onun yolu ilə gedirəm, həm opera səhnəsində, həm pedaqoji fəaliyyətimdə. Yox, çox qəribədir, bu, belə bir şey deyim də, misal üçün, təhsilli
musiqiçi var, bir də təhsilsiz musiqiçi. O necə olur ümumiyyətlə? Təhsilli musiqiçi, akademik... Yəni, səs-səs deyil. Əlbəttə ki, səs-səsdir. Amma səsi olan ifaçı özünü təkmilləşdirməlidir. O, daha irəli getmək üçün, daha akademik ifa eləmək üçün, yəni tarixdə qala bilmək üçün, nə bilim, bu... Özü üzərində çalışmaq lazımdır. Yəni, bugün mən bəli, konservatoriyanı bitirdim bakalavr üzrə, dayanmadım. Dedim, yox, mən magistr istəyirəm. Magistrı bitirdim. Yəni, bu elə bir şeydir ki, yəni, sən irəli getdikcə irəli getmək istəyirsən. Düşündüm ki, yox, mən pedagogik üzrə fəlsəfə doktoru ola bilərəm. Yəni, mən bir işim də pedagoji tərəfdir də. Yəni, mən bunu eləyə bilərəm. Niyə eləməyim? Yəni, əlbəttə ki, o istəkdən asılıdır. Amma baxın, o qədər gözəl ifaçılarımız var ki, təhsili yoxdur, amma ifa eləyirlər, amma müəyyən təbəqə var. Sən özü o təbəqəyə çatdırmaq istəyirsənsə, mütləq sən o yolda getməlisən. Yəni, bunun iki yolu var da, akademik ifa və öz fəaliyyət. Bax, indi qonağımız nəsə deyəcək, bilməyəsən. Sənə lazımdır, ay Cövdət. Hansı müsabiqələrdə iştirak eləmişsiniz? İlk olaraq deyim ki, uşaqlıqda müsabiqələrimiz olub, onlar heç, amma televiziya muğam müsabiqəsi mənim həyatımda əlbəttə ki, dönüş yaratdı, profesional səhnəyə qədəm qoydum, 2005-ci ildə, artıq 19 ildir. Sonra Respublika muğam müsabiqəsi, oranın qalibi olmuşam, Beynəlxalq muğam festivalı, 4-cü Beynəlxalq muğam festivalı, oranın qalibi olmuşam. Yəni, mən biraz müsabiqə sevər ifaçıyam. Yarış sevir. Prinsipial insanam. Ona görə və məqsəd qoyuram ki, o müsabiqədə ki, qalib gəlməmişəm, ikinci dəfə də o müsabiqəyə gedirəm ki, mən orada qalib gələcəm. Prinsipiallıq var məndə biraz. Belə baxıram ki, iştirakçılarımız Aytən xanımı tapmasalar, belə işimizə yenə qatılacaq. Biz sosial şəbəkələrdə sizin O Səs Türkiyə yarışmasında iştirak elədiyinizi görmüşük. Bəli. Bu həqiqətdir yoxsa? Əslində bu belə olmayıb. TikTokda hər hansısa bir səhifədə adını da bilmirəm. Onlar montaj eləyiblər bunu. Sanki mən Türkiyəyə getmişəm və orada təmsil eləmişəm Azərbaycanı. Bu belə olmayıb. Yəni montaj olub. Amma çox sevilib, çox bəyənilib, ajataj yaradıb. Heç belə düşünmüşsünüz ki, kaş estrada mühəndisi olardı? Elə düşünməmişəm, amma mən retro estradada ifa eləyirəm. Eləyir. Məsələn, gözəl sənətkarımız, karifey sənətkarımız Flora Kərimovadan, Allah qəni-qəni rəhmət eləsin İlhamə Quliyevadan. Yəni, mən retro estradanı ifa eləyirəm. Bilirsiniz, sənəti səs quruluşunu biləndən sonra sən hansı janrda istəsən, artıq seçim sənə düşür ki, mən hansı janrda ifa eləmək istəyirəm. Əlbəttə ki, Allah o verdiyi səs də ona imkan verməlidir. Amma mən xanəndəyəm də. Mənim işim budur. Retro estrada deyiriz. Hansınsa oxumaq istəyərdiniz bizim üçün? Oxuyum, Flora Kərimovadan. Eşqimiz elə bu qədərmiş. Qəlbimdən uzaqlara açılı bir pəncərə, ayrılıqdan o yana dünya olur mu görən? Ayrılığın havası yaman olurmuş yaman, inandım ayrılığa, İnandım ayrılığa, inandım ayrılığa. Eşkimiz elə bu qədərmiş, məhəbbət qürbətə gedərmiş. Bilməzdim, bilməzdim, bilməzdim. Eşkimiz elə bu qədərmiş, məhəbbət qürbətə gedərmiş. Bilməzdim, bilməzdim, bilməzdim. Çox qəşə. Bir muğam ifaçısı üçün tanınmaq çox çətindir, hə? Mən heç vaxt tanınmaq üçün cəhd eləməmişəm bu gündə. Tanınmaq üçün cəhd eləmirəm ki, ay mən tanınım, məni hər kəs tanısın.
zaman, dövr elə gətirib ki, işlərim elə gətirib ki, mən tanınmışam, yəni də. Demirəm mən ulduzam, amma müəyyən qədər bilirəm ki, sevilirəm. Əsasən xanımlarımız tərəfindən çox sevilirəm, bunu bilirəm və kim sevirsə hər kəsə elə sizin efir vasitəsilə təşəkkür edirəm ki, o hörməti, o saygını qazana bilmişəm. Yəni bu zamanla belə alınır. Bu muğam ifaçılanışını ən bəyəndiyiniz, yəni mən sizə deyərdim ki, bugün muğamımız elə bir dövrünü keçir ki, muğamımız o qədər inkişaf edib ki, əlbəttə ki, dövlət dəstəyinin böyük rolu var və ifaçılarımız da çox mükəmməl formada formalaşıblar. Və hər birinin özünün tamaşaçı kütləsi var. Əlbəttə ki, o deyir, süfrədə şorun öz yeri, yağın öz yeri, balın öz yeri. Çox bu aralıq kilo vermişsiniz. Bəli. O necə oldu? Bu bir 4 ilimi aldı, aha, amma alındı. Alındı. Bəli. Kompleksiniz var idi, yoxsa? Qəti kompleksim yox idi. Hə, sadəcə mən yəni çəkili olanda özümü daha gözəl, daha özgüvənli, aha, daha nə bilim, yaxşı hiss eləyirdim. Amma təbii ki, sağlamlıq baxımından, həm də bilirsiniz, opera balet teatrının solistiyəm. Orada müəyyən obrazlar var ki, onları canlandırmaq üçün mütləq şəkildə çəki rol oynayır. Aha. Ona görə orada həm sənətim üçün nəfəs şeyləri var. Diafraqma. Var, amma yəni fərq eləmir. Baxın Pavarotti necə kilolu insandı, amma hansı operalarda o vərdişdən asılı. Bəli, yox, ondan asılı deyil. Hətta mən arıqlayandan sonra bir müddət səsim batdı. Ha. Yəni bədənin adaptasiya dövrü var da, onu keçəndən sonra hər şey düzəldi. Yəni indi daha yaxşıdır. Neçə ildir opera balet teatrında? 10 ildən artıqdır. 10 ildən artıqdır. Bəli. Maraqlıdır, çox bəyənir sonra. Operada mən bütün emosiyalarımı, hisslərimi o səhnədə qoya bilirəm. Hər şeyi orada qoyuram və rahat şəkildə çıxıram. Çünki orada özüm istədiyim kimi aytan oluram. İlk dəfə səhnəyə çıxanda belə bir müsahibəniz var, evet, ki, elə bilim səsim çıxmayacaq. İlk dəfə deməli 5-ci sinifdə oxuyurdum, səhv eləmirəmsə. Musiqiyə ilk gəldiyim il idi. Orada Rəşid Behbudov adına mahnı teatrında bizim yekun konsertimiz olmalı idi və dedilər ki, bu qızın yaxşı səsi var, nə olar təzə tələbədir, qoy o da oxusun konsertdə. İndi çıxmışam səhniyə. O Rəşid Behbudov mahnı teatrının səhnəsi ömürlü həkk yolunub beynimə. Hələ də ora çıxanda elə bilirəm ki, səsim çıxmayacaq. Mikrofonu belə quraşdırıblar, çıxmışam, dayanmışam. İndi bilmirəm, başlayım, başlamam. Deyirəm, birdən oxuyaram, səsim çıxmaz, birdən mikrofon işləməz. Elə o mikrofonun səsi çıxmağı ilə dedim ki, hə, mən səhnəni sevirəm. Aha. O psixoloji bir durum idi ki, yəni elə bilirdim ki, səsim çıxmayacaq, nəsə mikrofonda nəsə problem olacaq, ayaqlarım əsirdi. Əlbəttə ki, hər bir körpənin, balacanın başına gələcək bir hadisədir. Ona görə mən hər dəfə tələbələrimi hazırlayıram ona, psixoloji hazırlıq görürəm ki, yəni orada mikrofon işləməyə də bilər, hər şey ola bilər, sən bunlara hazır ol. Çünki özüm onları yaşamışam ona görə. Aha. Uğur qazanan və hansısa bir müsabiqələrdə qalib olan tələbəmiz var? Əlbəttə, bu il televiziya muğam müsabiqəsində birinci yeri mənim tələbəm qazandı. Hansı ki, 19 il əvvəl mən özüm o müsabiqənin iştirakçısı olmuşam, qalib olmamışam. Amma bugün tələbəm qalib olub, Həzrət Əzizli, digər tələbəm Ədilə Əliyeva diplomant olub. Bax, bu da onların diplomlarıdır. Ümumi onların da hamısı. Hamısı onların diplomlarıdır. Aha. Bax, baxın, hamısı birinci yer, Grand Prix. Hamısı, bax, baxın, onların diplomları. Bugün öz diplomlarımla yox, mən onların diplomları ilə fəxr eləyirəm. Çünki çox əziyyət çəkmişəm. Baxın, hər biri birinci yer qazanıblar. Abdullayev Elvin. Abdullayev Elvin. Abdullayev Sevil. Həzrət Əzizli birinci yer. Sonra bu kimdir? Sevil Abdullayeva bu da. Sevil Abdullayeva artıq ikincisidir. Ədilə Əliyeva, Murad İsayev. Abdullayeva Sevil yenə gətirib diplomu. Yusif Sadıxov. Çoxdular, yəni. Maşallah, maşallah. İlk öyrətdiyiniz nə olur məsələn? İlk öyrətdiyimiz, yəni hər müəllimin öz metodikası var, bəli. Amma baxır da uşağın yəni necə deyim, səsinə baxır, səs quruluşuna baxır.
o diapozonuna baxır. Amma çalışdığım qədər muğamları bir muğama başlayıramsa əgər öyrətməyə, onu dəstgah şəklində tamamlayıram. Yəni yarımçıq qoymuram. Bəli. Demək bizim verilişin bir qaydası var. Yəqin bilirsiniz. Biz sizin evə gəlirik, sizinlə söhbət edirik, sonra icazə versə sənət geyimlərimizə baxa bilərikisə baxardıq. Ondan sonra biz sizi yola salacağıq avtomobilə. 3 iştirakçı gələcək, bilmirlər kimin evinə gəlirlər və bizim qoyduğumuz ipucuları ilə tapmalıdırlar ki, kimin evinə gəlirlər. Olsun. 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 yəni, biz nə ipucu qoysaq sizi tapa bilərlər? Nə ilə daha çox tanınmışsınız? Nə bilim, valla, muğam ifaçısıyam da. Necə deyim, diplomlarım var, şəkillər var. Yox, sizin şəkilləri qoya bilmirik, ancaq köhnə şəkillərdən qoya bilirik. Köhnə şəkillərdən olsun. Başqa nə qoya bilərik? Dəf qaval qoya bilərik, milli paltar qoya bilərik. Operada oynadığımız ən şey belə, necə, tanınan tamaşa. Onun afişası indi məndə yoxdur. Afişası yox. Yo, adı nədir? Mən adını deyərəm. Şahsənəm. Şahsənəm. Bəli, Ərəb zəngi. Aha. Onun yaxşı obrazlarımdır. Leylin anası. Aha. Yəni, tamam. Mənə uğur gətirən obrazlarım. Deyərəm, bunları deyərəm iştirakçılarımıza. Aha, indi icazə versəz biz geyimlərə gedib baxardıq. Geyimlər bura gələcək. Geyimlər bura gələcək. Niyə? Olmaz. Hə, yaxşı. Gəlsin onda geyimlər. Aytən xanım geyimləri bura gətirdi. Biz burada baxacaq geyimlərə. Aha, bu hansı tamaşada oynadı? Əsli və Kərəm tamaşasında Əslinin paltarıdır. Aha. Bu isə Aşıq Qərib tamaşasında Şahsənəmin gəlinliyi paltarıdır. Bu da bunundur. Bu onundur. Bunundur. Bəli. Bəli. Hansı da uğurlu olub sizin üçün? Tamaşalarımın hər biri uğurlu olub. Yəni, uğursuz tamaşam olmayıb. Yəni, mən biraz məsuliyyətli insanım. Hər hansısa bir tamaşaya çıxıramsa, onun məsuliyyətimlə, bütün hisslərimlə oynamağa çalışıram. Belə məsuliyyətli olmaq sizi yormur? Mən belə formalaşmışam. Belə. Başqalarını yora bilir mənim məsuliyyətim. Mənim məsuliyyətim başqalarını yora bilir. Məsələn, mən həmişə deyirəm, heç kəs deyə bilməz ki, Aytən Məhərrəmova harasa gecikib. Aha. Heç kəs deyə bilməz ki, Aytən Məhərrəmova harasa söz verib getməyib. Bu ola bilər, hər yerə bir saat tez gedirəm. Qəşəng. Ola bilər, tez dururam, hazırlaşıram. Hətta gəlməmişdən qabaq siz dedilər ki, narahat olmayın, kameralar quraşdırılana qədər siz hazırlaşa biləcəksiniz. Yəni, siz gələnə qədər bizim yeməyimiz də hazır idi, makyajım da hazır idi, saçım da hazır idi və bu həmişə belə olub. Bir də mən gez gəldim biraz. Bir siz hazır? Bir də mən hazır deyildim. Aha. Mən belə vərdiş eləmişəm, bu mənim vərdişimdir. Və mənimlə çalışan insanlar da bilirlər ki, mən belə insanam. Qayda qanunu çox sevirəm. Əsəbləşdiyim tək şey gecikmək ola bilər. Hə. Kiminsə gecikmək. Hə, yəni mənimlə işləyirsə o adam və yaxud da tələbələrim deyirəm ki, saat 9-da efirdə olmaq lazımdır. Kimsə ona işləmiş gələrsə fəlakət qopa bilər. Onu deyim ki, sizdən yaxşı sinif rəhbəri olar. Çox intizamlısınız. O yarım saatdan da gec gələndə mən əsəbləşirəm ki, mən sənə bu saat demişəm, sən bu saatda burada olmalısan. Çox qayda qanunu sevər. Yəni, inanın ki, hər yaşda insan özünü dəyişə bilər, iradən varsa, məqsədin varsa, özünə hörmətin varsa. Yox, işdə çox qəşən şeydir punktual olmaq. Bəli. Həyatda da beləsiniz, yəni, misal üçün, rəfiqənizlə görüşəcəksiniz. İnanın ki, beləyəm. Tapmasalar pis olarsınız. Niyə pis olaram? Pis olmaram. Hə, niyə pis olarsınız? Yox, niyə pis olaram? Onlar da yazıqlar şey deyirlər. Həlbəttə. Münəccim deyirlər. Bəs nə? Niyə pis oluram ki? Tamam, tamam. O zaman mən sizi yola sağlam avtomobilə. Gedin, əyləşin qəşəng avtomobildən monitor vasitəsilə bizi izləyin. Tamam. Biz də yavaş-yavaş onları çağıraq. Oldu. Qalıblar sonra. Gedə bilərəm. Buyurun, buyurun, gedə bilərsiniz. Birinci iştirakçımız Çinarə xanım, iqtisadçıdır. Hesablamağı, saymağı yaxşı bacarır. Gəlin görək, bizim ipuculardan hesablayıb nə çıxaracaq. Və əziz tamaşaçılar, gəldik çatdıq ilk iştirakçımızı qarşılamağa. Gəlin görək, ilk iştirakçımız kimdir? Buyurun, buyurun, xoş gəlmişsiniz. Aha. Burada dayanır rəhmət olmasa. Adınız nədir? Çinarə Əliyeva.
Sən xan, bu ev ilk baxışdan sizə nə deyir? Ev gözəl evdir, amma sadəcə hələ heç bir şey deyə bilmərəm. İpuclarına baxıb, ondan sonra qərar vermək olar. Yaxşı, yaxşı. O zaman buyurun, keçək səhər. İlk dəfə evə girəndə, yəni kimisə evin olduğunu bilmədim. Detalları istədim əslində. Detallara baxıb daha dəqiq qərar verəcəyimi bilirdim. Nə işlə məşğulsunuz? Mən dövlət orqanında işləyirəm. Dövlət orqanında işləyirsiniz. Nə işləyirsiniz? Demək olmaz. Ekonomist. İqtisadçı. Aha, çox qəşəng. Necə ki, maraqlı işdir. Maraqlı işdir. Allah həmişə bol eləsin. Yaxşıdır da, əlləri pulla oynayır. Doğrudan. Hərəkəti öz sahəsi maraqlı olur. Aha. Evə baxdınız. Evə baxdım. Buranı da gördünüz, bayaq dəhlizdə gördünüz. Fikriniz nədir ümumiyyətlə? Kimin evi ola bilər? Hansı peşə sahibinin evi ola bilər? Burada şəkillərə baxdım. Aha. Şəkillərdə tar, kaman, muğam müsabiqəsi. Məncə xanəndənin evidir. Xanəndənin evidir. Bəli. Niyə elə fikirləşdi muğam görə? Bəli. Aha, bura haradır? Bura opera balet. Aha. Üstünü yazdır yoxsa? Yox, tanıyıram. Gedib gəyirəm arada. Qəşəng. Hansı tamaşalara baxmışsınız orada? Yadımda deyil, bu yaxınlarda olmayıb, çoxdan olub. Çoxdan amma, olub. Teatr qohum evi deyil ki, gedib hərdən dəyib gələsən. Gedib tamaşaya baxmaq lazımdır. Görün, heç tanış gəlir sizə nəsə. Yox. Yox. Yox, tanış gəlmir. Aha. İndi maaşıq dövrdəyik, yəni xanım dəyişilə bilər. Aha, qəşəng. Kimi tanıyırsınız Muğam İfa Aslanla? Bəyim tanıyıram. Bəyim? Muğam müsabiqəsindən tanıyıram. Alma xanım. Alma xanım, Sonra Səbinə xanım yadıma gəlir. Səbinə Ərəbli. Səbinə Ərəbli. Yəni, yadıma gəlir belə. Yaxşı, yaxşı. Belə muğama qulaq asırsınız, yoxsa? Ara sıra. İşdə bizdə yəni, yaşlı nəsil var. O, işdə siz muğama qulaq asırsınız. Bəli, ara sıra olur. Necə, qoruşdur belə, hamı iş gördüyü yerdə muğama qulaq asırsınız? Yox, elə olmur da. O iş prosesində, yəni, işçilərdə qulaq asırlar. Çox qəşəng. Estrada müğənnilərindən bəs kimləri tanıyırsınız? Çoxsunu. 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 Kimlər də olar? Əbdülxalitdir. Əbdülxalit. Zamiqdir, Faiq Ağayevdir, Aygündür. Sonra? Ondan sonra Röyadır, Elnarədir. Bunlar tanıyırsınız? Kıstası Elnarə Abdullayevada həmçinin. Muğam ifadəsidir. Yəni. Aha. Siz ümumiyyətlə deyəsən qulaq asmışsınız muğama. Mən yəni olanda yəni. Əslində zövqdür də. Hə, amma belə sevmişdən. Sevmirəm, yox, niyə? Yaxşı yəni. Kefimizə baxın. Muğam ustaları var yəni. Çox qulaq assa daha yaxşı olar, amma yenə zövq. Baxın, bu bizim evin sahibinin geyimləridir. Necə deyim? Gözəl. Səhnə geyimləridir. Kimlər belə geyinir? Muğam ifaçıları. Düz deyir, adətən muğam ifaçıları belə paltarlar geyinirlər. Çox istifadə edirik biz milli geyimlərdən. Muğam ifaçıları? Niyə? Başqa heç kim geyinmir belə? Yəni, operada işləyən aktrisalar. Əslində, işləyənlər də geyinir, işləməyənlər də geyinir. Sadəcə o obraz paltarı idi. Yaxşı, bu belə bir ipucu var. Aylı gecə. Aylı gecə, aylı gecə, yaxşı, aylı gecə. Bax, bu ipucu var, soram, nə görsədim sizə. Azərbaycan Respublikası medalının vəsiqəsi, içinə baxa bilməsi üçün adlar. Aha, tərəqqi medalıdır bu, düzdürmü dostlar? Tərəqqi medalı. Kimlər tanıyırsınız tərəqqi medalı alan muğam ifaçılarından? Yox, onlara deyə bilmərəm. Deyə bilməzsiniz, aha. Mən sizə belə bir şey təklif edeyim. Siz şəkillərə baxın, sonra seçimdə bəlkə üz quruluşu ilə, deyim, sima ilə tapa bildiniz. İpuculardan baxanda opera balet teatrını gördüm. Bildim ki, yəni xanım muğam ustasıdır. Xəzər TV-yə baxırsınız? Xəzər TV-yə baxıram. Baxın məncə Xəzər TV-yə. Bəli.
Nəyə baxırsan çox Xəzər TV-də? Xəzər TV-də bir gün sizə, bir gün bizə verilişinə çəkilmişəm. Çəkilmisiniz? Bəli. Aha. Qalib olmasam da. Neçənci yer tutmuşdunuz? İkinci yer. İkinci yer. Pis oldunuz heç? Yox. Süfrəviz ikinci yerə layiq idi, yoxsa birə? Yəni ki, ikinci yerə layiq idi. Mən onu görürəm. Çünki yəni düzə düzüyü də. Doğru, maşallah. Bəli, ona görə. Az olur orada bir də görürsüz. Haqsızlıqlar olur. Bəli, bilirəm. Amma sizdə olmayıb da haqsızlıq. Yox, yox, olmayıb. Aha, belə. Demək, ipuclarımız nə idi? İpuclarımız opera balet teatrı. Xanəndə. Aha. Opera balet teatrı, muğam, xanəndə. Bəli. Tərəqqi medalı və? Aylı gecə. Aylı gecə, yaxşı. Əla. Geyimlərə də baxanda gördüm ki, yəni bu geyimləri yalnız muğam ifaçısı geyinə bilər. İkinci iştirakçımız Mirələn bəy. Mirələn bəy müğənnidir, həm də gitarada ifa edir. Elə qonağımızla da həmkardır. Gəlin görək, bu gün öz həmkarını tapa biləcəkmi? Bəh, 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 buyur, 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 keç sər, keç. Salam əleyküm. Salam. Necəsiz? Çox sağ olun, siz necəsiz? Sağ olun, adınız nədir? Mirələn. Mirələn Musazadə. Ay, maşallah, Musazadə. Bəli. Qəşəng. Mirələn Musazadə. Buyur əzizim, bax gör bu ev ilk baxışdan sənə nə deyir. Kimin evi ola bilər, hansı peşə sahibinə? Yaxşı, keçək ipuzlarına baxa, səni görməyim çox. Gedək, getdik. İlk evə girəndə hər hansısa bir təəssürat bağışlamadı. Çünki detaylı olaraq baxmaq lazım idi hər şeyə. Nə işləm başqasın? Müğənniyim. Müğənni. Qəşəyən. Hansı janr? Pop rock. Pop rock nədir? Pop rock. Hə, o hansıdır mənimdən kömək edəsən? Pop. İki həm pop stilində, həm rock stilində. Qəşəyən. Açığı deyim, mən əvvəl popcorn eşitdim. Qardaş dolaşıq olsun deyə iki janrı birləşdirib, başa düşüləndir. O, gərək gitara ilə filan göstərəm sizə yəni. Mən gedim gitaranı gətirim. Musiqimizə hər hansısa bir şəkildə töhfə vermiş olaraq. Qəşəng. Əvvəlcə öz mahnımdan başlayayım istəyirsiniz. İnşallah birinə başlasan, qulağızaydıq. Məni məndən alan yarim, məni dərdə salan yarim, məni məndən alan yarim, məni dərdə salan yarim. Günəşim yanmaz gəlsənsiz, bütün dünya yalan yarim. Günəşim yanmaz gəlsənsiz, bütün dünya yalan yarim. Mənə özgədi bu diyarlar, yanan ürəyimə yağmaz qarlar. Mənə özgədi bu diyarlar, yanan ürəyimə yağmaz qarlar. Nəfəsim kəsilər bilsənsiz, bir əcəl var, bir məzar var. Bravo, çox sağ olun. Bu hansıydı? Pop rock olan? Yox, bu adi klasik. Adi klasik, bir dənə pop rock da. Gəlmişəm, pop-rocka da qulaqsa. Əslində, bura çox maraqlıdır. Çox qəribə ablı hava var burada. Həsrətindən yandım oda, gözlərinə canım fəda. Həsrətindən yandım oda. Maşallah, çox gözəl ifə eləyir. İstedadlı olan. Mənlən canan dağım var, gülüzarım, gülüzarım mənim. Çox qəşəng, çox qəşəng. Mən gitara öyrənə bilərəm bu yaşdan sonra. Əlbəttə. Yaşdan sonra deyəndə nə yaşım var ki? Yox, ay Cövdət. Dünya musiqisi hələ buna hazır deyil. Eşq olsun. Mən öyrənə bilərəm də bunu. Nə qədər vaxt lazımdır buna? O zala girsən, idman zalına. Bu bədəndən nə vaxt da çıxarda bilərəm? Yaxşı qavramı olsa 6 ay. 6 ay çox da. Yəni normal şəkildə davam eləsəz 6 ay. Doğru da. 2 aya nəsə belə edə bilərəm bu? Əlbəttə, 100%. Harusa, diyanım baxsınlar. 100%. Hə, edə bilərəm. Qəşək, təşəkkür edəm bu gözəl ifa üçün. Mirələn, bu gözəl ifandan sonra artıq verilişimizə qayıdaq. Gözəl insan, bu haradır bura? Ora haradır.
Niyə mənim sualımı təkrarlayırsan ki? Vaxt qazanmaq üçün. Teatrlarda olursan heç? Çox olmamışam teatrda. Hansında olmuşsan? Kukla teatrında. Məlumatsızlıqdan irəli gəlir. Çox istəyərdim ki, gənclərimiz nəinki opera balet teatrına, digər teatrlarımıza da mütləq şəkildə üst tutsunlar, daha məlumatlı olsunlar, öyrənsinlər. Bura opera balet teatrıdır. Opera balet. Hansı teatrlarda olmuşsan? Düzünü, xahiş edirəm. Heç bir teatrda olmamışam. Yəni, normalda heç bir teatrda olmamışam. Heç bir teatrda olmamışam. Ancaq özüm məktəbdə, özümüz teatrda falan olanda... Tamaşalar qurmuşsun. Tamaşalar qurmuşsun. Oynamışsan orada. Bəli. Aktyorluğun necədir? Az çox yaxşıdır. Az çox yaxşıdır, qəşəng. Bax, belə bir ipucu var burada. Muğam televiziya müsahibəsi. Bu ipucu sənə nə deyir? Muğam televiziya müsahibəsi deyir. Yəqin ki, xanəndə olar. Xanəndə olar düşünürsün. Niyə elə fikirləşirsən? Muğam, çünki muğam müsahibəsində olan adam yəqin ki, xanəndə olar da. Ən çox bəyəndiyin kimdir? Ümumiyyətlə, qulaq asırsan muğamı? Qulaq asıram. Ən çox bəyəndiyim Alim Qasımovdur. Alim Qasımov. Qadın ifasılarından bəs? İndi digərlərinin xətrinə dəymiş olmasın. Yox, xətrinə dəyirsən ki? Elnara Abdullayeva, bir də Könül Xasiyeva. Könül Xasiyeva, Elnara Abdullayeva. Nə gözəl ki, bizim muğam ifaçılarımızı dinləyir. Bu tərəqqi medalının vəsiqəsidir. Bax. Mən sənə şəkillər görsədə bilərəm. Bu şəkillərdən, üz cizgilərindən axırda seçim eləyə bilərsən. Bax, ona baxa bilərsən, buna baxa bilərsən. Şəkillərinə baxanda daha çox anlaşıldı ki, bu muğam ifaçısıdır, evin sahibi. Kimlər belə geyinir? Daha çox rəqqasələr. Əslində, dərinliyinə gedəndə rəqs paltarı və milli paltar tamam fərqli-fərqlidir, amma ümumi baxanda çox bənziyirlər. Özün bəs necə? Geyimlərə çox pul xərcəyirsən, yoxsa? Olur da. Dərin nə qədər xərcləyirsən? Dəqiq fiks rəqəm demək ehtiyac yoxdur. Ümumiyyətlə. Ay ərzində deyirsiniz. Ay ərzində. Baba, ay ərzində. Ay ərzində 400-500. 400-500. O zaman bu gözəl gitaranı da götür. Get, avtomobildə əyləş, birazdan səni çağıracaq. Buyur. Geyimlərə baxanda muğam ifaçısı olduğunu artıq dəqiq qərar verdim. Çünki belə geyimləri daha çox muğam ifaçılarında görürük. Üçüncü iştirakçımız Günel xanım. Günel xanım yoga ustasıdır. Məncə onun hissiyatı çox güclüdür. Görək, bugün bu evin kimə məxsus olduğunu tapa biləcəkmi? Gəlin görək, sonuncu iştirakçımız tapa biləcək yoxsa yox. Buyurun, buyurun, bəh, buyurun. Xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Keçin zəhmət ondan sonra. Hündür də nə edəbə xanım biraz ha məndən? Biraz hündür də məndən, ev yox. Adınız nədir? Günel. Günel xanım. Bəli. Buyurun Günel xanım, baxın evə. Görün ilk baxışdan bu ev. Hansı peşə sahibin evi ola bilər? Bu ev hər hansı bir peşə sahibinə malik ola bilər. Yaxşı, yaxşı. O zaman mən sizi çox yormayım. Yaxşı, gedək ipuclarından tanış olaq. Olar. Evə girəndə hər hansı bir təəssürat yaranmadı. Çünki evdə mən hansısa bir sənətə məxsus olan bir amil görmədim. Ona görə beynimdə heç bir fikir yaranmadı. Günel xanım, necəsiz? Çox sağ olun, yaxşıyam. Siz necəsiz? Sağ olun, çox sağ olun. Nə işlə məşğulsuz? Mən pilates müəllimiyəm, pilates, yoga. Gözəl işdir, gözəl peşədir. Uğurlar arzu eləyirəm. Peşəmə çoxdan da pilates müəllim axtardım. Hə, lap gözəl. Necə, kişilər gəlir ora? Bəli, bəli, gəlir. Bu ipucu sizə nə deyir? Muğam. Muğam deyir? Bəli. Aha. Mənə elə gəlir ki, mən hal-hazırda bir muğam ifaçısının evindəyəm. Muğam ifaçısı? Yəni, bunu mənə məhz bunu göstərdiyiniz üçün. Yəni, başqa bir B variantı yoxdur. B variantı görsədə bilərəm sizə. Yox, muğam ifaçıları da dünyada təmsil eləyə bilər bizi. Bu dünyadır. Bilmirəm, bura haradır. Xanım o teatrı tanımaz. Bütün günü evdə yoga ilə məşğuldur. Yox, bilmədim bura. Opera və balet teatrı. Hə, mən buranı bilmədim. Fəvvarələ meydanı tərəf. Amma elə bil ki, bu
İtalya'da. Hə, İtalya'da, nə bilim, hə, başqa bir yerdə çəkib. Heç fikir verməmişəm mən. Çox getmir də, yəni ona görə yəqin ki. İnşallah mı getsə yaxşı olar. Daha məlumatlı olar. İnsan bəli öz bütün gün getdiyi yerlə fikir vermir. Gənc tamaşaçılar teatrını tanıyırsınız? Onu da tanımırsınız. Yox, tanımıram. Hə, onun üzbəyüzdür. İkisini də tanımazlar. Görürsünüz, ikisini də birdən tanıyacaqsınız. Muğam ifaçılarından kimləri tanıyırsınız? Muğam ifaçılarından Mirələm Mirələmovu tanıyıram, Elnarı Abdullayevanı tanıyıram, sonra Agün Hümbətovanı tanıyıram. O tanıdığınız insan, o sadaladığınız insanlar hamısını sima olaraq tanıyırsınız? Bəli, bəzilərini sosial şəbəqələrdən də izləyirəm. Məsələn, Aytən Məhərrəmovanı sosial şəbəqələrdən izləyirəm, onun ifalarını dinləyirəm. Yəni, yəni, demirəm ki, belə sıx-sıx qulaq asıram, amma mən ümumiyyətlə musiqinin hər bir janrını dinləyən bir insanam. Ona görə bunların arasında klassika da var, muğam da var, yəni xarici musiqilər də var. Aydındır. Bu ipucu sizə nə deyir? Ay. Ay. Bəli. Aytən. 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 Ay var burada. Niyə görə bu başqa niyə görə varsa? Mahnıdır bəlkə, mahnının sözləridir. Tərəqqi medalı var burada. Tanış gəlir, amma tam olaraq... Bir dəqiqə. Televizora baxırsınız? Arada baxıram, bəli. Sizin də vaxtınız yoxdur? Yox. Kim baxır bu televizora? Siz axı yoga ilə məşğulsunuz. Bütün günü onsuz da evdə oturursunuz. Arada gözünüzü də açın, belə gözəl verilişlərə baxın. Əslində, indi çox adam televizora baxmır, amma sosial şəbəkələrdə aktiv olanları izləyirlər. İpucularını gördükdən sonra ilk öncə muğam sözünü gördüm, muğama aid sözü gördüm və artıq mən qərar verdim ki, bu bir muğam ifadəsinə aid olan evdir. Aha, Güney xan, bu da bizim evin sahibin geyimləridir. Yəni, bunu göstərdiyiniz üçün yəni, muğam ifadəçiləri belə geyinirlər. Geyinirlər. Bəli. Klassika Azərbaycanın mədəniyyətini təbliğ eləyən geyimlərdir, Azərbaycana məxsus geyimlərdir. Muğam, yəni bura başqa heç nə deyə bilmərəm. Geyimləri görəndən sonra artıq yəni, tam qərar verdim ki, bura bir muğam ifadəsinə aid olan evdir. Əziz tamaşaçılar, gəldik çatdıq final mərhələsinə, iştirakçılarımız seçimlərini elədilər. Peşmansınız? Siz? Seçimimdə xeyir. Siz? Xeyir. Qəşəng, yaxşı. Gəlsin bizim evin sahibi. Xoş gəldiniz, Aydın. Çox sağ olun. Mən də xoş gəlmişəm, siz də xoş gəlmişsiniz. Təşəkkürlər. Aydın xanım, avtomobildə bütün prosesi demək olar izlədiniz, amma seçimləri bilmirdiniz, bilmişsiniz. Hər iki xanım sizi düz tapdı. Doğrudan, nə gözəl. Amma bəyimiz tapa bilmədi. Eybi yox. Çox təəssüf, mən biraz seçimimdə yanlışım. Mən ilk başlayanda nə dedim? Dedim ki, xanımlarımız tərəfindən çox müsbət qarşılanıram, bilirəm ki, onlar tərəfdən sevilirəm. Bəlkə də həm sosial şəbəkədə mənim biraz arıqlama proqramım var, bəlkəm ona görədir, bəlkəm muğama görədir. Amma hər halda sevindirici haldır ki, gənclərimiz, yəni gəncdirlər, gənclərimiz muğamı haradasa izləyirlər, digər muğam ifaçılarımızı tanıyırlar, bunun özü çox gözəl bir haldır. Bilirsiniz də, biz digər estrada ulduzları qədər şov proqramlar yaratmırıq, şov yaratmırıq. Yalnız sənətimizlə gündəmə gəlməyə çalışırıq.
Ona görə də mən çox sevindim ki, nəinki məni, digər muğam ifaçılarımızı da tanıyırlar, izləyirlər. Çox gözəl haldır. Alqışlayıram sizi. Bəyimizin ifasını eşitdiniz də. Bəli, çox gözəl qarmoniyalar orada eləyirdi. Yəni, hər biri not üzərində otururdu. Yəni, ifaya düz gəlirdi. Onu vurgulamaq istəyirəm. Çox gözəl. Aytən xanım, mən sizdən canlı ifa xahiş edəsəm. Olsun, niyə də olmasın. Muğam ifaçısıyamsa, əlbəttə ki, canlı ifa eləməliyəm. Gözlərin aldı məni Kəməndən saldı məni Getmə, getmə, gəl gözəl yar Getmə, getmə, gəl ay Amandır qoymayın Yar gözdən saldı məni Getmə, getmə, gəl gözəl yar Getmə, getmə, gəl Qurbanan xan gözünə yar Nazla baxan gözünə yar Qurbanan xan gözünə yar Nazla baxan gözünə Yenə sürmə çəkibsən Evlər yıxan gözünə Getmə, getmə, gəl Tez-tez gəlin bizə. Teşəkkürlər. Eşq olun. Çox sağ olun. Bravo. Çox gözəl ifadə. Gözəl gününüz olsun. Mən sizə təşəkkür edirəm. Çox sağ olun. Bizi qonaq elədiniz bugün. Çox sağ olun. Siz dəyərli sənətkarımızsınız. Çox sağ olun. Var olun. Mən təşəkkür edirəm ki, gəldiniz. Belə gözəl xanımlarımızı, belə istedadlı gəncimizi mən də tanıdım. Mən sizə də təşəkkür edirəm. Çox sağ olun, gəldiniz, iştirak elədiniz. Çox xoş oldu sizə. Çox sağ olun, minnətdarıq bizi çağırdığınızı. Təşəkkür edirəm. Belə, evinizin qonağının növbəti ulduz qonağının kim olduğunu bilmək istəyirsinizsə, bizlə qalın.